Rəhmətə gedəndən sonra nə hisslər keçirdiniz onda? O anları xatırlayaq biraz da. Ölə bilən doğma adamı itirmişəm. Mənim atam 59-cu ildə getmişdi rəhmətə. Öz atamı görməmiş, o bunun neyin ki? Bundan 10 il bir yerdə, biz yaxındır. Yəni, belə deyək, mühafizəsini təşkil etdiyiniz prezident və ondan da daha artıq. Ondan artıq idi. Neyinə bağlıdır bilmirəm, amma çox elə bir doğma adamı idi. Bax, yaxın doğma adamı idi. Bir fürsət düşsə əlinizə və ulu öndəri görsəydiniz, ona nə deyərdiniz? Evet. Sağlı. Yuxudan anamı görürəm, atamı nə olsa, anca olmadan olsa. Tez-tez görürəm, tez-tez.